İsraildə kütləvi etirazlar və tətil davam edir. Əsir və itkin düşənlərin ailələri forumu bu gün içində ölkə boyu aksiyalar elan edib. Onlar Netanyahunun iqamətgahı qarşısında da toplaşmağı planlayırlar. Etirazçılar hökumətdən Qəzzada saxlandığı güman edilən əsirlərin qaytarılması üçün Həmasla anlaşmağı tələb edirlər. Amma İsrail məhkəməsi kütləvi tətilin erkən bitirilməsinə qərar verib. Qərar onunla əsaslandırılıb ki, hökumət belə bir anlaşmaya gedəcək. Aksiyalar bir neçə yolun bağlanmasına səbəb olub. Hava limanının, iş yerləri və məktəblərin fəaliyyətini təsirləndirib. Həkimlərin də tətilə qoşulduğu bildirilir. Etirazlar bazar günü Qəzzada 6 əsrin cəsədinin tapılmasından sonra başlanıb. İsrail beynəlxalq ictimaiyyətin də təzyiqlərinə baxmayaraq, Qəzzada hərbi əməliyyatları davam etdirir. İndiyə qədər 40 mindən çox fələstinli həyatını itirib. Hazırda ABŞ, Misir və Qətərli vasitəçilər İsrail və Həmas arasında atəşkəsin əldə edilməsinə çalışırlar. Həmasın əlində saxladığı 97 əsiri qaytarması müqabilində İsrail həbsxanalarında saxladığı fələstinliləri azad etməlidir. Amma 97 əsirin artıq 33-ünün öldüyü düşünülür. Qəzada artıq humanitar vəziyyət də nəzarətdən çıxmaq üzrədir. Bölgə sularında ölümcül virusun tapılmasından sonra BMT ərazidə peyvəndlənmə kampaniyası başladıb. 10 yaşdan aşağı 640 min uşağın vaksinlənməsi üçün tərəflər atışmalara 3 fərqli bölgədə 3 günlük fasilələrə razılaşıblar.